Qızıl zinət əşyası, mobil telefon, avtomobil və digər qiymətli əşyalarını girov qoyaraq qısa müddətdə vəsait əldə etmək istəyənlərin sayı az deyil. Bu səbəbdən lombardlara müraciətlər də ildən ilə artır. Ancaq ilk baxışdan asan maliyyə çıxışı kimi görünən bu xidmət növü bəzi hallarda vətəndaşlar üçün ciddi problemlər yaradır. Sosial şəbəkələrdə də mütəmadi olaraq bu cür paylaşımlar edilir. Vətəndaşlar bildirirlər ki, əşya girov qoyaraq müəyyən məbləğdə pul götürürlər. Faizlər adi kreditlə müqayisədə daha yüksək olur. Bəzən isə müştəri götürdüyü pulu faizi ilə birlikdə geri ödəsə də, girov qoyduğu qiymətli əşyanı ala bilmir. Nəticədə şəxs həm artıq məbləğdə ödəniş edir, həm də qızılından, avtomobilindən olur. İqtisadçı Kamran Hacıyev bildirir ki, lombardlar uzun illərdir fəaliyyət göstərsə də, bu sahə bank sektoru kimi ətraflı tənzimlənmir. Nəticədə həm istehlakçı hüquqlarının qorunması, həm də bazarın şəffaflığı baxımından müəyyən problemlər yaranır. Onun sözlərinə görə, vətəndaşların ən çox qarşılaşdığı problemlərdən biri girov qoyulan əmlakın bazar dəyərindən aşağı qiymətləndirilməsidir. Bazar qiyməti 3000 manat olan qızıl zinət əşyası lombard tərəfindən 1800 dəyərində qiymətləndirilə bilər. Lombardlar bunu öz risklərini azaltmaq məqsədi ilə etsələr də, nəticədə vətəndaş əmlakının real dəyərindən daha az məbləğdə kredit əldə edir. Bəzi hallarda müştəri yalnız aylıq faiz dərəcəsini nəzərə alır, lakin müqavilədə gecikmə cərimələri, saxlanma xərcləri və digər ödənişlər də nəzərdə tutulur. Borc vaxtında ödənilmədikdə isə bu məbləğlər sürətlə artır və nəticədə vətəndaş həm borcunu qaytarmaqda çətinlik çəkir, həm də girov qoyduğu əmlakı itirmək riski ilə üzləşir. Kamran Hacıyev deyir ki, digər vacib problem müqavilələrin tam başa düşülmədən imzalanmasıdır. Bir çox hallarda müştəri yalnız alacağı məbləğə diqqət yetirir, lakin girovun hansı müddətdən sonra satıla biləcəyi, faizlərin necə hesablanacağı və əlavə ödənişlərin hansı hallarda tətbiq ediləcəyi kimi şərtləri ətraflı oxumur. Sonradan yaranan mübahisələrin əksəriyyəti də məhz bu səbəbdən baş verir. Bəzən girov qoyulan əşyaların saxlanması ilə bağlı da narahatlıqlar yaranır. Qanunvericiliyə əsasən, lombard girov əmlakının qorunmasına cavabdehdir. Lakin əgər əşyanın vəziyyəti, çəkisi və ya texniki xüsusiyyətləri müqavilədə dəqiq göstərilməyibsə də, sonradan mübahisələrin yaranması ehtimalı da arta bilər. Klassik lombardlar üçün ayrıca lombardlar haqqında qanun yoxdur və xüsusi lisenziyalaşma sistemi mövcud deyil. Onların fəaliyyəti əsasən Azərbaycan Respublikasının Mülki Məcəlləsi, Vergi Məcəlləsi və hüquqi şəxslərin dövlət qeydiyyatı haqqında qanunvericiliklə tənzimlənir. Bu isə o deməkdir ki, ölkədə fəaliyyət göstərən bütün lombardlar Mərkəzi Bankın nəzarətində fəaliyyət göstərmir. Əgər hər hansı müəssisə bank olmayan kredit təşkilatı statusunda işləyirsə, o zaman Mərkəzi Bank tərəfindən nəzarət olunur. Əks halda klassik lombardlar ümumi sahibkarlıq subyekti kimi fəaliyyət göstərirlər. Vəkil Samir Qasımov isə bildirir ki, mülki məcəlləyə əsasən lombard fəaliyyəti lisenziyalı təşkilatlar tərəfindən həyata keçirilməlidir. Lakin lombardlar haqqında ayrıca qanun qəbul edilmədiyindən bu norma praktikada tətbiq olunmur. Nəticədə hazırda sadəcə vəyin olaraq fiziki və ya hüquqi şəxs kimi lombard fəaliyyəti göstərmək mümkündür. Onun sözlərinə görə, hazırda ölkədə bu formada fəaliyyət göstərən 700-ə yaxın lombard var. Düzgün qanuni çərçivədə fəaliyyət göstərən lombardlar da var. Bu daha çox onların artıq insafına və vətəndaş kimi bir dürüstlüyünə, sahibkar kimi dürüstlüyünə qalmış məsələdir. Təəssüf ki, lombardların fəaliyyətinə Mərkəzi Bank və ya hər hansı dövlət orqanı tərəfindən xüsusi nəzarət olunmur. Onlar ümumi sahibkarlıq nəzarəti çərçivəsində yoxlamadan keçirirlər, bu qədər. Bu barədə bir neçə dəfə lombardlar haqqında qanun demək oxunuşdan, bir neçə oxunuşdan keçsə də Milli Məclisdə, lakin hələ də qəbul olunmuyor. Bu da boşluqlar yaradır. Vəkil vurğulayır ki, bəzi hallarda lombard fəaliyyətini dayandırır və vətəndaş girov qoyduğu əmlakını geri ala bilmir. Onun fikrincə, bu sahənin ayrıca qanunla tənzimlənməsi həm nəzarət mexanizmlərini gücləndirər, həm də vətəndaşların hüquqlarını daha etibarlı qorunmasına şərait yaradar. Millət vəkili Vüqar Bayramov isə deyir ki, lombardlarda tətbiq olunan faiz dərəcələri kifayət qədər yüksəkdir. Bəzi hallarda aylıq faiz illik hesabla təxminən 60%-ə çatır. Faiz dərəcələrinin yüksək olması bu sektorda əsas çağırışlardan və çətinliklərdən biridir.
Digər tərəfdən, əvvəlki illərdə də aparılan araşdırmalar göstərir ki, bəzi hallarda lombardlar girov kimi cəlb etdiyi qızılı dəyişirlər, bəzi hallarda qızılı girovu geri qaytarmaqda imtina edirlər və ya vətəndaşlarımızın hüquqlarını bu istiqamətdə pozurlar. Təbii ki, son dövrlər bu istiqamətdə belə halların sayı azalıb, çünki bu fəaliyyətə nəzarətin güclənməsi müşahidə olunur. Bütün hallarda təbii ki, bu risklər yenə də qalmaqdadır. Millət vəkili qeyd edir ki, sektorun daha səmərəli tənzimlənməsi məqsədi ilə Mərkəzi Bank tərəfindən yeni qanunvericilik aktı hazırlanır. Gözlənilən dəyişikliklər lombardların fəaliyyətinin daha şəffaf qaydada tənzimlənməsinə, nəzarət mexanizmlərinin gücləndirilməsinə və vətəndaşların hüquqlarının daha effektiv qorunmasına xidmət edəcək. Bunun faiz siyasətinə və lombardların öhdəliklərinin yerinə yetirilməsinə də müsbət təsir göstərəcəyi gözlənilir. İlham Əkəliyeva, Xəbər Ertəsi.